adamı Rövşən Tağıyev özünə məxsus olan Kral Travel turizm şirkətini aprel qazisi Kamil Musəviyə hədiyə edib. Bu barədə məlumatı təsdiqləyən Tağıyev bildirdi ki, Kral şirkətlər qrupuna daxil olan Kral Travel-ı heç bir təmənnasız Musəviyə verib. Qeyd edək ki, Musəvi 2016-cı ilin aprel döyüşləri zamanı qazi olub. Əmək pensiyalarının minimum məbləği 116 manatdan 160 manata çatdırılacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi brifinqdə deyib. Nazir bildirib ki, bu qərar 233 min nəfərə şamil olunacaq. Stat. Bu qərardan birbaşa az təminatlı ailələr yararlanacaq. Pensiyaların artımı üçün bu il 41 milyon, gələn il 49 milyon manat pensiya fondu tərəfindən qarşılanacaq. Bu yenilik Milli Məclisin fevralın 19-unda keçiriləcək plenar iclasında təsdiq ediləndən sonra martın 1-dən qüvvəyə minəcək. Düşünürük ki, plenar iclasda millət vəkilləri bu qərara razılıq verəcək. Minimum pensiya 160 manata qaldırılandan sonra Azərbaycan Qazaxıstanla birlikdə MDB məkanında ilk iki yeri bölüşəcək. Qazaxıstan bizdən 1 dollar fərqlə birinci yerdədir. Nominal rəqəmlərə görə MDB məkanında üçüncü yerdə olacaq. Mətbuat konfransı ilk dəfə olaraq Nazirliyin Facebook səhifəsindən canlı yayımlanıb. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva kimsəsiz Bərdə rayonunda azyaşlı oğlu ilə birgə çətin şəraitdə yaşayan hepatit B və onkoloji xəstəliklərdən əziyyət çəkən Nazilə Musayevanın müalicəsinin üzrə müvafiq tapşırıq verib. Hazırda Bakıda xəstəxanaya yerləşdirilən Musayevanın əməliyyatı və gələcək müalicəsi ilə bütün xərclər Heydər Əliyev fondu tərəfindən təmin olunacaq. Eyni zamanda Musayevanın müalicəsi başa çatdıqdan sonra sosial təminatının həll olunması üzrə də müvafiq tapşırıq verilib. Belə ki, Musayevanın əlilliyinin qiymətləndirilməsi aparılacaq. Əlillik qrupu təyin olunduqdan sonra ona əlilliyə görə aylıq pensiya və ya sosial müavinət ödənişinə başlanılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi özünü məşğulluq proqramının icrası çərçivəsində 30 min baş iri və xırda boynuzlu heyvan paylayıb. Heyvanların çoxunun xəstə olması ilə bağlı fikirlər əsassızdır. Ümumi xəstə heyvanların sayı 1%-dən aşağıdır. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi brifinqdə deyib. Nazir bildirib ki, 1%-ə kütləvi narazılıq demək yanlışlıqdır. Stat. İnsanlar heyvanlar təqdim ediləndən 2-3 ay sonra dəyişdirilmək üçün müraciət edib. Bizdə bu heyvanları təqdim edərkən baytarlıq arayışı verilir və heyvanı alanın özünün razılığı olur. Bütün müraciət edənlərə özlərinin imzası ilə təsdiq etdikləri aktı təqdim edirik. Noyabrda heyvanı alıb razılıq edib, bir neçə ay sonra heyvanın xəstə olduğunu deyirlər. Bu müddət ərzində heyvana necə baxılması, xəstələnməsi sual altındadır. Lakin bununla yanaşı bildirmək istəyirəm ki, kim narazılıq edibsə onlara baxılıb. Heyvanların arasında fərqlərin olmasına gəldikdə isə bildirmək istəyirəm ki, 30 min heyvan hər hansı avadanlıq deyil, müəyyən fərqlər olmalıdır. Proqram çərçivəsində heyvanların yüksək qiymətlərə alınmasına gəldikdə, nazir bu rəqəmin əsassız olduğunu deyib. Alınan qiymətlər bu vaxta qədər alınanlardan aşağıdır. Vergi və xərclər daxil olmaqla bu rəqəm 1800 manatdan yüksək deyil. 5000 manata alınması fikirləri doğru deyil, çünki bizim fəaliyyətimizin əsasında sosial ədalət və şəffaflıq dayanır. Satın almada qiymət artımına yol verilməyib. Bu il alınan heyvanlar ötən ildən 13 avadanlıqlar 22-25% daha ucuz olub.